Rəşadətli qəhrəman Nofəl Quliyev vətən müharibəsindəki qələbəmizdə böyük hünər göstərdi. 1994-cü ildə iyunun 11-i Gədəbəyin Qoşabulaq kəndində anadan olub. 2015-ci ildə ali təhsilini bitirib hərbi xidmətə yollanıb. İyul hadisələrindən sonra könüllü olaraq səfərbərliyə yazılıb. 29 sentyabr 2020-ci ildə torpaqlarımız uğrunda gedən döyüşlərə qatılıb. Başqumbar atan Nofəl 18 oktyabrda Cəbrayıl Qubadlı istiqamətində gedən döyüşlərdə ağır yaralanıb. 27 oktyabr 2020-ci ildə müqəddəs şəhid adını qazanıb. Valideynləri üçün onun yoxluğuna dözmək çətin olsa da, oğullarının mərdliyi, rəşadəti onları da hədsiz qürurlandırır. Bütün cavanları coşdurduğu kimi Nofəl də Polad Həşimovun şəhid olmağı coşdururdu. Bu sentyabr ayında başladı ki, mən gedirəm. Ay bala, iki qardaşım vuruşur və biz yox, mənim qardaşlarım oradadır, mən də orada olmalıyam. Biz bir-birimizə dayaq olmalıyıq, biz qisas almalıyıq. Mən dedi, Şuşaya bayraq taxanlardan olacaq, mən Şuşaya bayraq taxacaq. Gəncədə sayılı hərbi hissədə təlimdə oldular 10-12 gün. Sonra getdilər. Birinci Füzuliyə getdilər. Zəngələyib danışırdıq. Hər dəfə danışanda deyirdi ki, mama ağlayarsa telefonu ver ona. Danışmağa. Özünlə də danışanda deyirdi ki, ağlayacaqsansa danışma. Bəri başdan ağlama. Sonraki dəfə zəng eləyəndə daha mehriban, daha gözəl danışdıq, söhbət elədik. Hamı bir-bir soruşdu, sağollaşdıq, axırıncı dəfə. Bütün o Qarabağ döyüşlərini qulaq asırdı, onu çəkilən kinoların hər birini izləyirdi, baxırdı. Çox pis olurdu, gözün suyunu tökürdü, Xocalıya baxandı. Çox pis olurdu. Sağ olsun. Yeri cənnətlidir. Vətən sağ olsun. Qardaşımla fəxr edirəm. Qardaşım mənim baş ucalığımdır. Həməşə başımızı diş tutandır. Biz ailədə 5 uşağıq. Ən kiçik mənəm. 3 qardaşım var, 1 bacım var məndən sonra. Ən böyüyümüz Nofəl, şəhid olan qardaşım. Döyüşlərdə, olduğu döyüşlərdə həmişə irəliyə can atıb, özünü irəlidə qəhrəman olaraq hiss eləyibdi. Dedi, ən böyük arzu müharibədə şəhid olub qayıtmaqdır. O arzu ilə də getdi, elə arzusu həyata keçdi. Vətənpərvər idi qardaşım, çox savadda idi, bizə dərslərimizdə də kömək eləyirdi. Mən özüm institutda, kollecdə oxuyuram. Yəni, mənim dərslərimə gəlib kömək eləyirdi. Tip oxuyuram ama. Qardaşım iqtisadı qutarıb, ondan belə başı çıxır tipdən. Ondan da mənə kömək eləyirdi. Qardaşım başda olmaqla bütün şəhidlərə Allahdan rəhmət diləyirəm. Ailələrinə səbir diləyirəm. Bacılarına, analarına deyirəm, atalarına sözüm var deyirəm ki, başınızı diş tutun. Mən kimi, yəni mən fəxr eləyirəm qardaşımla. Özümü çox şanslı hesab edirəm ki, qardaşım var, elə qardaşım var mənim. Nofəl 28 oktyabrda doğulduğu kənddə dəfn edilib. Cəbrayılın azad olunmasına görə və vətən uğrunda medalları ilə təltif olunub. Hünər dolu şərəfli ömür yolu ilə vətənin övladı olduğunu sübut etdi. Qəhrəmanlar unudulmur. Sən də bizim üçün əbədi yaşar oldun, Azərbaycanın qəhrəman oğlu.